Azərbaycan mədəniyyətinin inkişafında xidmətləri olan şəxsiyyətlər haqqında danışmaq, onların gördüyü işlərlə bağlı ictimaiyyəti məlumatlandırmaq mədəniyyət kanalının üzərinə düşən ən məsuliyyətli vəzifələrdən biridir. Ona görə də hər buraxılışlarımızda belə şəxsiyyətlər barədə video materiallar təqdim edib onların unudulmamasına çalışırıq. Sıradakı video materialda da onlardan biri haqqında danışacağıq, Firəngiz Əhmədova barədə. Bu ad çəkiləndə ağla ilk olaraq Üzeyir Hacıbəylinin Koroğlu operasının nigarı, Müslüm Maqamayevin Şah İsmailinin Gülzarı gəlir. Klassik opera səhnəmizin ilk qadın ifaçılarından olub Firəngiz Əhmədova. Bütün istedadını mədəniyyətimizin təbliği üçün istifadə edib. Sənətkarın 94 yaşı tamam oldu. Əməkdaşlarımız da ifaçının doğum günündə onun xatirəsini sıradakı sujetlə yad etdilər. O, unikal tembirli, geniş diapazonlu, güclü və məlahətli səsiyle seçilən sənətkar idi. Söhbət canlandırdığı əvəzsiz obrazlar ilə adını mədəniyyət tarixinə qızıl hərflərlə yazdıran xalq artisti Firəngiz Əhmədovadan gedir. Azərbaycan və dünya klassiklərinin şah əsərlərində aparıcı partiyaların mahir ifaçısı kimi şöhrət tapan sənətkar musiqi salnaməmizə yeni parlaq səhifələr yazmağa müvəffəq olub. Xalqımın gülləri nə gözəl necə şən keçir, ən şirin arzular ürəyimdən keçir. Firəngiz Əhmədova 1928-ci il sentyabrın 23-də Bakı şəhərində anadan olub. İfaçının musiqiyə olan marağı hələ gənc yaşlarından başlayıb. O, 1946-51-ci illərdə Azərbaycan Radiosu Xorunun, 1951-1988-ci illərdə Azərbaycan Dövlət Opera və Balet Teatrının solisti olub. Nəinki opera əsərlərinin, Firəngiz Əhmədova eləcə də bəstəkarlarımızın kamera əsərlərinin, romanslarının müəllifi olmuşdur. Bununla bağlı biz deyə bilərik ki, dahi bəstəkarımız Üzeyir Hacıbəylinin Sənsiz romansı, Asəf Zeynalının Ölkəm romansının, Niyazinin Arzu, Əşrəf Abbasovun Heyran Olmuşam kimi əsərlərin bənzərsiz ifaçısı idi. Lirik-dramatik soprano səs tembrinə malik müğənni Üzeyir Hacıbəylinin Koroğlu operasında Nigar, Müslüm Maqamayevin Şah İsmailında Gülzar, Nərgizdə Nərgiz, Fikrət Əmirovun Sevilində Sevil və başqa partiyaların mahir ifaçılarından olub. Firəngiz Əhmədova yaratdığı dolğun obrazlarla Azərbaycan mədəniyyətinin qızıl fonduna əbədi daxil olub. Opera sənətində yüksək uğurlar əldə edən musiqiçi həmçinin müxtəlif kamera əsərlərinin və romansların bənzərsiz ifaçısı kimi tanınıb. Uzun illər ərzində Firəngiz Əhmədova dərin tarixi köklərə malik Azərbaycan ifaçılıq məktəbinin inkişafı naminə istedad və bacarığını əsirgəməyib. O, ölkəmizin hüdudlarından uzaqlarda dünyanın mötəbər konsert salonlarındakı çıxışları ilə Azərbaycan mədəniyyətini layiqincə təmsil edib. Sevilən ifaçı opera sənətinin inkişafı sayəsində nailiyyətlərinə görə müxtəlif orden və medallara layiq görülüb. Əsrarəngiz səsə malik olan sənətkar müstəqil Azərbaycanın ali mükafatı olan şöhrət ordeni ilə təltif edilib. Dinləyicilərin rəğbətini qazanan, könülləri fəth edən musiqiçi ifaları ilə ürəkdən ürəyə körpü qurmağı bacarıb. Görkəmli sənətkar Firəngiz Əhmədova bugün aramızda olmasa da, onun ifaları, yaratdığı obrazlar tamaşaçılar tərəfindən daima sevilir. Sevinç Hidayət, Fəridə Hüseynli, İlçin Tağıyev, Sevgəlizadə, Könül Məmmədova həftənin yekunu üçün.